Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Elanatullah ala a'daihim ecma'in. Min al-an ila liqa'i yevmiddin. Nehmaduhu ve nesta'inuh. Rabbi şirah li sadri ve yassir li amri. Vahlul uğdatan min lisani yafqahu qawli. Sadaqallahu aliyyul azim. Allah Teala ibadet taatimizi kabul eylesin inşallah. Allah Teala bizi hakiki namaz kılanlardan karar versin inşallah. Bizi bu Muharrem sefer ayının feyzinden bir nasip eylemesin inşallah. Dünya ve ahirette bizi Peygamberin ve Ali Peygamberin ziyaretinden ve şefaatinden bir nasip eylemesin inşallah. Allah Teala bizi bu yolda, bu əqidede, bu mezhebde sabit qadam eylesin. Neslimizden, bədi neslimizden İslam'a Ehl-i Beyt'e düşmən qərar verməsin inşallah. Tamam o şəxslər ki, hansı məqamda vardılar, İslam'a karşı, İslam'ın əleyhinə nə niyyətlər var. Və İslam'ın düşmənləri Allah Muhammed Ali Muhammed xatirinə tezliyicə məhv nabud eləsin inşallah. Mən bir neçə kəlmə keçən cümə demişdim İmam Hüseyin Aleyhisselamın Maviyə Məluna məktubu var, o məktubu oxuyum. Ondan sonra hacı bir mərsi oxuyacaq, ondan da məclisimiz inşallah tamam olacaq. Axşama yenə məclisimiz var şam namazında, sabah axşama da inşallah məclisimiz var. Ondan da inşallah tamam eləyərik, qalar imamın 40-ına. Keçən dəfələrdə ki danışdıq və dedik Maviyəni bir dənə abırlı və müqəddəs bir çehrə kimi cəmiyyətə təhvil vermək istəyirlər və cəmiyyətə qəbul elətdirmək istəyirlər və hətta bir böyük kütlə onu müqəddəs adam kimi, hətta xəlifə kimi qəbul eləyirlər. Biz tarix boyu elə Maviyənin pisliyini eşitmişik, onun pisliyi barəsində heç bir yaxşılığına dəlalət eləyən bir söz eşitməmişik və həqiqətdə də yazılmayıb. Hətta bir vaxt olub Maviyə Beytulmaldan xüsusi bir məbləğ, xüsusi bir hissə ayırıb, ancaq onun fəzilətində belə hədislər düzəltməyə tarixdə olub bu. O qədər ki, məsələn, xərc çəkmişdi, pul, büdcə ayırmışdı Beytulmaldan, Əli Əleyhissalamı gözdən salmaqdan ötəri və xüsusi insanlar ki, mənbərlərdə, tribunalarda Əli Əleyhissalamın əleyhinə danışardılar, səbb eləyərdilər, onlara ayrıca, cəmaatdan ayrı bir pay verərdi. Bununla belə də özünün fəzilətinə yaratdığı, deməli, düzəltdirdiyi, öz fəzilətin təmin eləməkdən ötürü xərclədiyi büdcə, demək olar ki, o büdcədən əsri də olub, artıq da olmasa ona bərabərdir və ondan əsri deyildi. Ki, xüsusi adamlar tutmuşdu, onlar məsələn nə edirdilər? Maviyənin fəzilətində rivayətlər düzəldirdilər. Məsələn, o adamlar kimi, məsələn, Əbu Hüreyrə lənətullah əleyh kimi, adam ki, məsələn, Peyğəmbərin dövrünün lap hələ hətta axırlarında, ya deyə, məsələn, xəlifələrin dövründə hələ o çöldə yatanlardan idi, əshab-ı sifədən idi, çöldə yatırdılar, ev eşiyi yoxdur. Maviyənin vaxtında böyük imarətləri var idi, villaları var idi, belə də çox geniş şəraitdə ev eşikləri var idi. Və zaman və o vaxtda elə bir zaman, elə bir vaxt dövrdü, elə bir keçid dövrü dövrdü ki, bu qədər, bu müddətin içərisində, bu az müddətdə varlaşasan və gələsən, bu imkanata sahib olasan. Yəni, insan nə qədər də imkanlı olsa, nə qədər də zirəngi olsa, nə qədər də fərasətli olsa, nə qədər də bunun üçün alver düşsə, belə levi, pravı da, belə də hardan olsa,
Yine yani bazar o bazar diyordu insan bu zira varlaşsın. Bugün görürsünüz de ne kadar zirenci olanlar var. Bir miktar pul kazanırlar. Ama ola bilər ki, məsələn, 10 il bundan qabaq, ya bu sistem, bu, məsələn, bugün bazarda gedən iqtisadi bir forma, bəlkə deyək ki, o siyasi bir forma dəyişəndən sonra, çünki cəmaat edə bilir, siyasət ancaq elə o dövlət orqanlarındadır. Yox, bazarı da siyasət idarə edir. Dünya bazarını baxsız büyünləri siyasət idarə edir. O şeylər ki, qiymətlər ki, qalxır, düşür, azalır, çoxalır, büyün tapılır, büyün tapılmır. Bunların hamısı dövlət, o başda oturanların siyasətləridir. Və illa tacir elə çıxır bazara, görür çay məsələn kilo 1 manatdan da qoyur 1 manatdan. Qalxdı 1.20-yə, qoydu 1.20-yə, saldı 1.80-da, saldı 1.80-da, budur. Amma o bazarı oynadanlar var, büyünlər. Nəsə, o büyün bizim mövzumuz deyir, ancaq o miqdar istədim ki, deyəm ki, yəni siz bilirsiniz, mən də bilirəm bu. Bazarın özü də nənə siyasətdir ki, orada da oynadırlar insanları və oynayırlar. Baxın, indi bu səpçidə nə qədər zirənc adam olsa, günə məsələn, öldür 1000 manat pul qazanır. Bundan artıq pul qazana bilməz. Bundan artıq pul qazana bilməz. Niyə üçün bazar o əlverişli şəraitdə deyir ki, bu 2000 pul qazansın, elə? İndi bir adam bu cürə lap zirənc alverçi olsa, zirənc tacir ola, bütün şəraitləri yadda yerində ola, ki, biz deyirik ki, bu 1000 manat pul qazanır. İndi bu adam gəlib gündə 2000, 3000, ya ayda məsələn də dediyimiz o nisbətdə 3 dəfə artıq pul qazansa, deməli bunun içərisində nəsə bir şey, bir hoqqası var. Normal halda çünki mümkündür. Mən də məsələn fərz eləyək, xaricdən maşın gətirəm, satıram, sən də gətirsən. Sən də bir gömrükdən keçirsən, mən də bir gömrükdən keçirəm. Sən də 2-2 motora 5000 pul verirsən, mən də 5000 pul verirəm. Daha sən 2-2 motorun 2 sarılı yumurtlamır ki, deyələr ki, bu şeydir məsələn, də bunu 2000-ə keçirdin, xeyri cəmaata çox yumurta yumurtayacaq. Budur. Da indi ayda 3 dənə maşın sən gətirirsən, 3-ünü də mən gətirirəm məsələn. Ayda məsələn 1000 metrə parça sən satırsan, 1000 metrə də mən satırsan. Da indi mən fərasətsiz oldum, 10 qəpik səndən 20 qəpik 1 manat baha aldım, satanda da 50 qəpik ucuz satdım da. Amma sən zirəksən gedib yerinə məsələn məndən biraz ucuz alırsan, burada da gətirib müştərim var. Da, bu fərq eləyər az miqdarda. Da 2 qat, 3 qat fərq eləməz. İndi məsələn bir adam ki bu şəraitdə çıxır ortalığa, orada nəsə bir hoqqası var. İndi söz Cəfər təyyardır bu Allah ki, Abdullah ibn Cəfərdir, Peyğəmbər dua eləyib, Allah bunun alverinə bərəkət verir. Baxı, o adam da o adam deyir ki, Peyğəmbər onun alverinə dua eləyir, elə deyir. Deyirlər, Cəfər təyyar dünyası şəhid olandan sonra Peyğəmbər gəldi evlərinə, gəlib gedərdi. Abdullah xanım Zeynəbin də həyat yoldaşı. Nəsə oynayırdı. Həzrət soruşdu, neynirsən? Özü üçün bir bazar qurmuşdu. Nəsə də bir oyuncaqda, indi kimi kompüter yoxdur ki, götürüb bir qıra oynaya. Torpaqdan yaddan, məsələn, bir şey düzəltmişdi. Özlüyündə bazar təşkil eləmişdi. Nəsə alıb satırdı. Həzrət Peyğəmbər dedi ki, nə iş görsən, dedi, alver edirəm. Dedi, Allah sənin alverivə bərəkət versin. Abdullah ibn Cəfər də ki, da bilirsiniz da, elə, məsələn, Bəni Üməyyənin qapısına biri gəlib pul istəyəndə, verəndə, bir miqdar açatanda ya İmam Həsən əleyhissalamın evini göstərdilər, ya Abdullah ibn Cəfərin evini göstərdilər, ya özün göstərdilər. Deyirlər, o məbləğdə onların yanına ged, bizim kişiliyimiz çatmaz belə pul verməcə. Heç olsaydı da ürəkləri gəlməzdi. Ha, məsələn, İmam Həsən əleyhissalam ömründə neçə dəfə malın bütöv verib, heç nə qalmayıb. Belə axırıncı çörəyini də verib, heç nə qalmayıb. 20 neçə dəfə, ya 10 neçə dəfə malın iki hissəyə bölüb verib. Bir neçə dəfə ondan artıq malın üçsə, hətta ayaqqabısının birini də deyir, məsələn, məsələn corabının bir tayın verir, bir tayı qalıb, elə bölüb, bax, bura qədər. İndi biri deyər, axı, o biri ilə ikisini də verir, da indi İmam Həsənlə görəndə soruşarsan onu, niyə birini verib, birini saxlayıb. Bu cürə, üçdən birin ki, sayı hesabı yoxdur, malını neyib, üçdən birisin ki, bu da tarixdə yazılmayıb, verib, şeydir. Bu, məsələn, deyəndə bu miqdar deyirlər, ged o da, oturuba orada, onlara aiddir o məsələ. O olarlıqdır.
Abdullah ibn Cafer'i göstərirdilər, İmam Həsən Aleyhisselam'ı göstərirdilər da. Məsələn, hətta xanım Zeynəbin Dəməşqə getməyinin bir səbəbi də orada Abdullah'ın mülklərin ki, elə bir orada var idi də, belə deyək ki, dükkanı, bazarı ki, bir gün vardı, deyir, ondan ötürü getmişdi ora. İndi bir də deyər ki, xanım Zeynəb ondan ötürü, bəli, xanım Zeynəb ondan ötürü getmişdi. Çünki iş görənlər iş görürdü. Məsələn, Fədəkin davası deyirdi ki, məsələ xanım Zəhranın o məsələdə ki, bilirsiniz, o bir dənə, necə deyərə, siyasi bir dənə məsələ idi. Bu da ki, hələ iqtisadi bir məsələdə olsa siyasiləşdirə də bilməsə onu, o xanım Zeynəbdən neçə İmam Baqir əleyhissalamın dövründə, yəni Ömər ibn Əbdüləziz hakimiyyətə gələndə Peyğəmbərin nəvələrinin, Əhl-i Beytin barəsində mən özüm şəxsən mötəbər kitabda oxumuşam, tarix kitabında bunların küçüyə çıxmağa, ya namazda evdə namaz qılmağa Peyğəmbərin nəvələri növbiyə durub namaz qılırdılar. Çünki hicab bir dənə idi. Ondan artıq yox idi. Məsələn, xanımlar, qızlar çölə çıxanda, məsələn, lazım olanda bir küçüyə çıxsın, biri çıxırdı, gedirdi, gəlirdi ondan sonra. O qədər daraltmışdılar vəziyyəti bunlara ki, Peyğəmbərin nəvələrinin hicabı da yox idi geyməyə. Bu cür idi. İndi ona sən görsən, baxarsan xanım Zeynəbin ora getməyə nə dərəcədə nə idi? Əhəmiyyətli idi. Bu cürə bərəkətli bir alverdi ki, daha tarixi çoxdur ki, məsələn, hətta belə də da o cəhətinə keçməyək. Bu adam ki, büyün bazardadır, səndən 5 dəfə artıq qazanır, onun Peyğəmbər də alverinə dua eləməyib, deyəm ki, bu cürə bərəkətləşdir. Nəsə içində bir oqqası var, elə deyir. İndi baxın, eyni misal o zamanda, məsələn, Əbu Hüreyrələr kimi adamlar var idi, onlar çox özdə indiki misbətdə çox aşağı səviyyədə idi də vəziyyətdə, çox həddindən artıq. Yəni, müsəlmanlar təzə, Əli əleyhissalam hələ mədəsinə daş bağlaya-bağlaya başına qılınc zərbəsi də idi. O gecə ki, məsələn, Əli əleyhissalam gəldi zindan, məsciddə, mihrabda zərbətləndi, şəhadətə yetişdi. O gecə xanım Zeynəb ya balaca bir qabda süd, çörəklə bir də duz qoymuşdu. Da hələ gör neçə il keçmişdi ha. Peyğəmbərdən sonra da hələ 25-30 il idi də təqribən. 25 il xanənişin oldu. 4 il yarım da, 29 il yarım keçmişdi. Nə qədər inkişaf eləmişdi Həzrəti Əlinin süfrəsində arpa çörəklə bir balaca qabda süd, bir dənə də duz var idi ki, Əli əleyhissalam xanım Zeynəbə dedi ki, götür. Həmin gecə idi ki, yedi sonra məsələn də sübi gəldi məscidə. Əşi, sən nə vaxt görmüsən ki, atom bir süfrədə iki dənə nemətdən, neynəcilə istifadə eləsin. Yazıq əli, gəşiyələrin toy süfrələrinin menyularına bax. Gör nə qədər ingilis salat qoyub bizim süfrəmizə, xəbərimiz yoxdur. İngilis qoyub onu, and olsun Allahın izzəti cəlalına. O neymətdir, nəmiş möminə halaldır, nə bilim, nədir, bilirəm, bunların hamısı yerindədir. Amma bizim başımızı onunla ingilis qatıb, yəhudi qatıb ki, qoy elə yesinlər, başları yeməyə qarışsın, bu bir şeylər nə olsun, yadlarından çıxsın. Yoxsa müsəlmanın elə bir dənə küftə bozbaşının içərisində hamısı vardır, pervisi də oradadır, ftaroy da oradadır, treçisi də oradadır, çərəzi də oradadır, hamısı oradadır, elə deyir. Ha, istəyirsən sayım hansı pervi, hansı ftaroydu. Sonra indi axşam gələr deyər ki, mənə danışdın, bozbaşdan tamaha saldın, heç mən bozbaş ver. Baxın, bu sözüm bundadır ki, o zamandakı məsələn o süfrə var idi da ondan aşağı bir şey yox idi ki. Əli əleyhissalam çarığın göstərdi İbn Abbasa, bilirsiniz, eşitmişsiniz bunu, dedi İbn Abbas, bunun nə qədər qiyməti var, dedi heç bir qəpik də qiyməti yoxdur, qara qəpik qiyməti yoxdur. Dedi, axı mən geyirəm, dedi, sən geyirsən, de onu çıxar bir adama gör hədiyyə kimi verə bilərsən, gör bir adama sata bilərsən, bir adama hətta aparıb onu pinəçi deyərik də, ayaqqabı təmir eləyənə versin ki, bunu təmir elə, alar atar o anı, bunun təmirə yeri yoxdur ki, elə deyir. Bu da bu sən geyirsən yəni bunu. Bax, da ondan aşağı ayaqqabısı bu cür olanda əbasının ətəkləri ipi sallanırdı. İfi sallanırdı. Elə biz bir dənə indi köynəyə girirük ya pencəyə girirük. Azmaz boynunun rəngində, azmaz heç mikroskopla baxanda görürsən dəyişiklik olan kim deyirlər ayıbdır bunu geyinmə.
Sözüm yox, indi zamanə belə də ayıbdır, geyməsən. Amma Əleyhissalamın əbasının ətəkləri hamısı belə də cırılmışdı, sapları, ipləri belə sallanırdı üz aşağı. O süfrə ki, Həzrəti Əli də var idi, ondan demək olar ki, daha aşağı bir şey yox idi. İndi, bax, bu, niyə? Çünki Əleyhissalama deyəndə ki, niyə yemədin? İki söz dedi də. Niyə sən arpa çörəyi, buğda çörəyi yemədin? Biri bu idi ki, dedi, mən rəhbərlik elədiyim cəmiyyətdə insanların əksər təbəqəsi bu çörəkdən yeyirlər, o birisindən yeyə bilmirlər. Mən də ədalətdən deyir bu çörəkdən, arpa buğda çörəyi yeyim, yatım, hətta ürəyyətin bəziləri nənəsin, arpa çörəyi də tapmasın. İkin, bir yerdə də soruşurlar ki, yəni, niyə sən buğda çörəyi yemirsən? Dedi, çünki Allah öz bəndələrindən birinə məsləhət görməmişdi o buğda, Adəmə məsləhət görməmişdi. Ona görə mən nə edirəm? O çörəkdən yemirəm. İndi biri durub deyəcək, Peyğəmbər yeyir də, Peyğəmbər əcəb eləyir, deyirdi. Sənin Peyğəmbərlə işin yoxdur da, özlərindən bayaq dediyim kimi soruşarsan. Ona görə Hafiz rəhmətli deyir, Hafiz-i Şirazi, mərdi pirdi muğanəm, ey şeyx, tu vədə dadı an əməl kərd. Mən də meyxana əhliyəm, bu işlərdən xəbərdaram, sən vədə verdin, amma bu əməl elədi. Soruşurlar birindən, bir Ayətullahdan, Ayətullah Durri, Nəfzəfə Abadədən bir cavan oğlan soruşur ki, deyir, bu Hafiz nə demək istəyir, kimə nə söz atır? Deyir ki, Həzrəti Adəmə atır. Nə deyir Həzrəti Adəmə? Deyir ki, deyir, sən vədə verdin Allaha buğda yeməyətsən, ona əməl eləmədin. Amma Həzrəti Əli vədə verməmişdi, ona əməl elədi. Sonra da yatır yuxusunda həmin cavan oğlan Ayətullah Dürri Nəcəf Abadını öləndən sonra görür. Görür, bu çağırır ki, gəl bura səndən işin var, bu qaçır cavan oğlan. Ölü adamı çağıranda deyirlər, axı yanına aparmaq istəyir. Ona görə duran kimi sədəqədəki aya filan ölünü yuxuda gördüm, dedi yerim burada əladır, gəl. Adı da dünüş qorxursan, əladır, get də. Sənə zəng eləsən namazdan sonra ki, gəl qəşəyə burada bir yemək içmək var, gəlməyəcəksən. İndi o da sənə gəlib üzbəüz deyir ki, duca burada, əla bir dənə yerdir, nöş qorxursan. İndi özüm amdan çox qorxuram, deyirəm də, belə də bu cürə. Deyir, gəl bura səndən işim var, sənin o şeirin bir dənə də təvili var. Deyir, nə deyir, Hafizdən soruşdum burada bərzaxda, dedim ki, nə demək istəmsən, mən belə izah verdim. Deyir, düz izah eləmsən, amma onun bir dənə də qəşəng izahı var. Deyir, o nədir, deyir, orada da Həzrəti İbrahimə söz deyirəm. Deyirəm ki, sən vədə verdin, amma o əməl elədi. Sən vədə vermişdin İsmaili qurban kəsməyə, kəsmədin, qaytardın, amma İmam Hüseyn apardı, Əli Əkbəri özə 72 nəfərlə neynədi, kəsdi, gəldi. Baxın, İndi məsələ nədir? Məsələ bundadır ki, Əleyhissalam bu izahları gətirir. Bu izahları. Amma fərz eləyək, Əleyhissalam süfrəsini zəngin eləsəydi, uzaq başa bir dənə buğda çörəyə qoyardı. Doğru. Ondan o ənə yoxdur ki. Dediyim kimi də elə mədəsinə də daş bağlayırdı o günlərə qədər. Və bu ərəfələrdir. Bundan sonra məsələn 6 ay İmam Həsən əleyhissalam xəlifəlik elədi və sülhə məcbur elədilər. Ondan sonra Maviyyənin başladı atı oynamağa. Maviyyənin başladı atı oynamağa və Maviyyə nədi? Əbu Hüreylərə başladı villa tikməyə. Əbu Hüreylə küçədə yatan bir dana adam mayası hardan tatdı? Bankdan, şeydə, Access Bankdan kredit götürdü ya Kapital Bankdan hansından götürdü? Krediti getdi, neynədi? Bu qədər şey elədi, bu boyda faizlə özlə alver elədi, başladı, hə? Və onu da ödədi, gəldi özünə villa tikdi. Ya Ərəbistanda kim idi Əbu Hüreyriyə, məsələn, o dərəcədə ehsan eləyən ki, gecədə özü ev tik? Yox idi axı, biri-birini söhürdü, ac belə-belə olmuş, deyirdi, bana niyə söhürsən, var idi yemədim, elə hamı ac idi də. Yox idi axı, biri də gəlsin, desin Əbu Hüreyriyə, gəsənə bir dənə ev tikim, elə deyir. Heç hansı tərəfə vursun, bu şəraitin neçə ayın neçə ilin içərisində çox qısa bir müddətdə bu vəziyyətə çatmağı özü şübhəli bir dənə məsələdir ki, əhli sünnənin özünün başını bəş qatıb bu məsələ. Onlar ki, Əbu Hüreyriyə etimadlar var, gəlirlər bu yerə çıxanda deyirlər, vay dədə, bu hardan idi? Burada şübhə düşürlər. Məsələn, İbn Əbil Hədid mütəzili ki, özü mütəzilidir və biraz da hətta mütəəssibdir, nə tər olubsa durub Əleyhissalama nə edib? Nəsul bəlağəsinə bir şərh də yazıb.
İndi bəzi tarixi məsələlərdə dəqiq izah eləyir filan bəsmişan, o da gəlir deyir mən, baxın, bu peyğəmbərdən sonra gedən cəryanatlarda günahkar olan insanlar var, şəxsən neçə nəfər var, onların bütün günahlarını Allahın əvəzində mən sildim, attım o ənə. Nə mənada Allahın əvəzində? Gördüm iladan bir adama rəhmi gəlsə, bunu keçəcək eləyər. Allah ki, bu boyda ərhəmən rahimindir. Nədir? Be tariqi ola da, şey, tembol. Ha? Ondan sonra bir adam ki, məsələn, elə bir balaca, məsələn, tutumu geniş olsa, bu işi bunun üçün keçər. Gör, Allahın sinəsi nə boyda genişdir, məsələn. Nə, nə, hamısına baxdım, bu minvalla, bu neçə nəfərin, gördüm, bütün, hətta 50 il belə bütpərəst olublar, yenə onu da bağışlamaq olar. İndi adam bütpərəst olsa, günahını Allah bağışlayar, amma da imam olmağa ləyaqəti olmaz. Bildiniz necə? Allah ki, Hazreti İbrahimə deyir ki, İnni calikə linnasi imama, mən səni imam qərar verirəm cəmaata. Hazreti İbrahim deyir və min zürriyyəti, Allah deyir, qalilə yənalə əhdi zalimin. Övladlarımdan da imam qərar verirsən, Allah deyir, bəli. Amma onlar ki, zalimdılar, onlardan gözləməcəyən, heç onların xaişini eləməcəyən. Hədisi qüdsüdə deyir, Allah Taala'ya Hazreti İbrahim müraciət edir və məni zalimu la yənalu əhdəkə iləyhim. Allah, mənim övladlarımdan hansı zalimlardır ki, bu vəzifəyə çata bilməyəcəklər? Neyin evlər olar? Allah dedi ki, hətta an ki, ərəblər işlədərlər, məsələn, biz saniyə kimi işlədərik, onu da belə də laf yuxarısı. Allah dedi ki, hətta bir göz qırpımında da belə bir nəfər bütə sitayiş eləsə, onunla mən imam və xəlifə qərar verməyəcəm. Bu belə. Burası belədir. Necə ki, məsələn, mötəbər bir ustadlardan biri mənə özü dedi ki, dedi, mötəbər hədisdir, mən dəfələrlə də bunu demişəm sizə. Kimin dilinə o haram sudan dəyibsə belə bir damcı da abi Kovsərdən içməyəcək. Abi Kovsərdən içməyəcək. Belə beşdin bütün bulaqlarından içəcəklər, ha. Ancaq abi Kovsər o adama verilməyəcək. Məlum. Bax, burada da deyir, bir saniyə belə, bütə sitayiş eləyibsə, ona imamət verilməyəcək. Bunu bu başdan. Amma mənası budur ki, bunun günaha bağışlanmayacaq. Yox, günaha bağışlanar, beşdə də gedər, beşdə əla dərəcədə də olar. Amma bunun əsəri təvvəzisi budur ki, dünyada o məqama nə edə bilməz? O yetişə bilməz, çata bilməz. Bu, bu cürədir bunun məsələsi. Elə, indi baxın, indi bu məsələdə ki, İbn Əbülhədid deyir, mən hətta 50 il bütpərəst olublar, yenə bunun üstündən xətt çəkdim. Özümdən eləmədim, elə baxdım Allahın böyüklüyünə, Allahın rəhmətinə, mərhəmətinə, Allahın iş gücünə, kümel duasında deyir, vələl mərufu min fəzlik. Allah, məndən ki, sən bu cürə belə rəftar eləsən, sənin nə meşbələ də fəzilətində belə bir şey kitabında yoxdur, nə də keçmişdə heç bir müvəhhidlərlə belə eləməmsən. Deyir, mən də baxıram Allahın tərcüməyi halına, görürəm ki, Allah bunların hamısını bağışlayar. Yola verər. Amma bu ki, bu üç neçə nəfər Ferrari oldu, Allahın hansı kitabını vərəqlədim, gördüm orada Ferrari-yə nədir? Yer yoxdur, güzəşdi yoxdur. Ferrari olasan, əskər olasan, Ferrari olasan, özdə Allahın əmrindən, Peyğəmbərin əmrindən çıxasan, özdə bir var ümumi əmr ola, bir var da xüsusi əmr ola, deyir, burada oturanlardan heç kimin haqqı yoxdur ki, nədir? Üsamət ibn Zeyd. Ha, Üsamət ibn Zeydin qoşunundan təxəllüf eləsin. Dala qaçsın. Hamı qoşulmalıdır ora. Hamı. Birbaşa dayı belə də üzbə-üzbə deyirəm bu məhsin içərisində olanlar hamısı bu iş görməlidir. Da burada heç kim don gezirə bilməz ki, mən məhsindən çöldə idim. Yəni, mən içərdəkilərdən danışıram. Və İbn Əbülhədid deyir, buna heç cürə mən don gezirə bilmədim. Allahın 124 min Peyğəmbərə göndərdiyi kitabların, vərəqlərin, səhifələrin sətir-sətir, ayə və ayə, söz və söz, kəlmə-kəlmə araşdırdım, Ferrari-yə nə tapa bilmədim? Yer tapa bilmədim. Ki, bu da qaldım belə. Bu məsələdə qaldım belə.
Baxın, indi bunun eyni ilə bunun kimi. Bir nəfər ki gəlir bu dərəcəyə, bu vəziyyətə çatır, onu axtarırsan səhifələrdə, kitablarda görürsən, heç yeri yox deyə bu, necə oldu gəldi bu 5 ayın, 1 ilin, 2 ilin içərisində bu vəziyyətə çatdı. İstər-istəməz adamda əhl-i sünnənin özündə böyük bu şübhə yaradır. Necə ki İbn Əbil Hədiddə fərarilik, o neçə nəfərin fərarilici böyük bir şübhə yaratmışdı ki, o hətta şübhəsi gəldi, yəqinə çevrildi və ən nəhayətində dedi ki, mən bu cəhətdən bu zəmanəti vermirəm. Deyilə bil, gəlib mən deyirəm İbn Əbil Hədiddə bütpərəst olmuşam. Mənə zəmanət verirsən beşdə getməyə, deyir, bəli, bu işi görmüşəm, bu işi görmüşəm, bu işi görmüşəm, haqqını nasıl yemişəm, İbn Əbil Hədid müəllim, beşdə gedə bilərəm, deyir, hə, axı haqqını nasıl, deyir, halallığını alarsan, verərsən, ondan əvəzini çıxarsan, gedərsən də, elə deyir, bu cürə. Bir dənə də işim qalıb, müəllim, nə eləmişsən, fərari olmuşam, deyir, yoxdur, ona mənim sözüm yoxdur. Hə, o mənlik deyir. O mənlik deyir. Ona mən Allahın heç bir kitabında bir şey tapa bilməmişəm. İndi baxın, sözüm bundadır ki, bu adamın bu hissəsinə, bax, tarixinin bu səhifəsinə heç nə düzəltməlidir ki, bu vəziyyətə hardan gəldi, çıxdı. Və başqa məsələləri də ortalığa çıxardanda, qoyanda çox dəqiq surətdə məsələ aydın olur. Məsələn, mən acından ölürəm, küçədə yaşayıram, heç kimlə də işim yoxdur. Birinci bir də gördünüz ki, Porsche ilə gəldim sabah məscidin həyətinə və başladım nə eləməyə? Maviyəni tərifləməyə. Deməli, nəsə deyir, sizə demir. Demirsə onda mən elə doğrudan gərək Porsche ilə gələm. Hə? Hə, bu cürə, görsən adamı bilirsən də qədim deyərlər ki, cəmaat çörək qulağına yemir, ağzına yeyir, elə deyir. Əslində ağılına yeyirdi o, mən bilən. Yəni, yeməyi də ağılla yeyir adam. Bu, ağız vasitədir, udğunmaqdan ötəri. Yəni, insan ağlı var, ağlı ilə hərəkət edir, ağlı ilə iş görür ki, bu, axı, bu nətər oldu, belə oldu. Elə? Sözüm indi bu qədər danışmaq da bu idi ki, bunlar və tarixdə də nə qədər yerlərdə var ki, bəli, bu fəzilətləri pulla Maviyanın adına yazdılar. Bizim Zöhri ki, Əmər ibn Əbdüləziz Bənu Məyyənin o şeylərindən biriydi, gəldi çıxdı ora, o gəldi bəzi işləri gördü, məsələn Fədəki qaytarmaq məsələsini atdı ortalığa ki, qaytarmadı, məsələn İmam Rıza əleyhissalama məmun da deyirdi ki, gəl vəzifəni verim sənə, gəl otur vəzifədə. Əvvələn, imam oturmalısın, sən niyə oturursan? İmam da bilirsiniz da nə dedi? Dedi, o köynək sənindirsə, onu heç kimə çıxardı, verməyə haqqın yoxdur. Sənin deyirsə, niyə oturmuşsa onu götürüb geyimsən? Məlum, sənin haqqın yoxdur onu geyməyə. Amma sənindirsə, başqasına verməyə də haqqın yoxdur. Elə deyir. Məsələn, fərz eləyək ki, mənim namazım qəzaya gedir. Suyum var dəstəmaz almağa. Elə bir dəstəmazlıq. Sənin də namazın gedir qəzaya. Görün, mən suyumu versəm sənə, sən alasam, mənim namazım gedə qəzaya. Ona bir don gezirə bilərəm. Sənin də namazın, mənim namazım şeydən gəlməyib ki, sən mənim də namazım namazdır. Vəzifə, vəzifə, elə deyir. Bu cürədir də. Ki, sənə, əgər o sənin əyinə bitilibsə, heç kimin əyinə gəlməz. Heç kimin əyinə gəlməz. O şöynək sənin əyinə bitilibsə, heç kimin əyinə gəlməz. Baxma on, valadar ısqı tikanı ilə dartırsan, genişlənir, basır, yığırsan belə daralır. O cürə deyir o. O gəlməz. Ona baxın, Əli əleyhissalamda şiq-şiqiyyə xütbəsində deyir ki, ləqəd təqəmməsə ha Əbu Quhafə. Təqəmməs, qəmiz köynəyə deyərlər hələ. Təqəmməs, aha, yəni düyməsini açmadan dartdı mənim əynimdən çıxartdı Əbu Bəkir geydi əyninə. Dartdı əynimdən çıxartdı geydi. Də belə, məsələn, köynəyə çıxartmağın normal forması var. Deyir, sonra məsələn, gələ bir iki düyməsini açasan, qollarının da düyməsini, sonra heç başından çıxardırsan, da hamısını açmasın. Bu düyməsini yadın da açmadı. Elə dartdı belə zorla, cıra-cıra o parçanı çıxartdı əynindən, deyir, geydi əynindən. Ona görə bax, o da dəlildir ki, o bir adamın ölçüsündədir ki, başqası onu nə eləyə bilməz, giyə bilməz. Hər halda bunlar o Ömər ibn Əbdüləziz də gəldi, dedi, fədəyi verərəm, nə eləyərəm. Dedi, gəl göstər. İmam dedi ki, bilirsiniz də onu da dəfələrlə eşitmişsiniz. İmam dedi, nəyə göstərim? Dedi, ya fədəyin sərhədlərin gedək bağa göstər. İmam da buyurdu ki, getmək lazım deyir. Elə burada deyərəm sənə çertiyoji. Dedi, nədir? Dedi, bir ucu Səmərqənd.
Onda İslam ölkələrinin, müsəlman o hakimiyyətin, xilafətin sərhədləri hara qədər idi? Hamsın neynədi imam dedi? Dedi, bir tərəfi Səmərqənd, bir tərəfi Xəzər dənizi, bir tərəfi nə bilim Mavera-ın nəhri, bir tərəfi getdi Fələstin, bir tərəfi nə bilim nənə, gördü ki, elə o ölkənin xəritəsini tam şəkildə dedi. Yəni, bu da dəlildir ki, xanım Zəhra, 5 dənə ağacın davasını eləmirdi. Xanım Zəhra o hökumətin davasını eləyirdi, xilafətin davasını eləyirdi. Bu da fədəkdən məqsəd budur. Məlum. İndi başqa məsələlər var idi. İndi bəzi işlər də gördü, də işim yoxdur. Da İmam Baqir əleyhissalam da deyir, Bəni Üməyyənin nəcibi idi. Demir yaxşı adam idi, deyir Bəni Üməyyənin yaxşısı da. Yəni öz nəslindən nisbət, məlum oldu da, yəni nəslindən nisbət nə idi? Babat adamı idi, yəni, öz nəslindən nisbət. İmam rəhmətli deyirdi ki, esseri pisdir, Amerika ondan da pisdir. Bir var deyəsən, məsələn, esseri Amerikadan yaxşıdır, bir yaxşı kəlməsini işlədirsən axı orada. Deyirdi, o pisdir, o ondan pisdir. Fərqlərini o cürə bəyan edirdi. Axı biz çox vaxt misalımızda birim esseri misal vuraq tərifləyək, pis günə qoyuruq axı. Bir abur eləyirik. Misalımı, qəstimiz də o deyir, misalımız yerinə düşmür. Amma bu deyirdi ki, o pisdir, ondan da pisdir məsələn. Ha? İndi o da onun kimi də o bu pis idi, nəsli bundan da pistər idi. O gəldi məsələn, Zöhri də var idi bir dənə. İmam Səccad əleyhissalamda Zöhriyə məktubu var. Eşaş büyünkü mollalar hamısı o məktubu oxuya, axşam yatanda şey kəlmə-şəhadət əvəzinə onu oxuyalar. İndi ərəbisini də oxuya bilməsələr, tərcüməsini heç olmasa versələr izah mən tərcüməsini eləyib verərəm, sərə kopya eləyib paylaşaram. Ki oxusunlar onu yatanda da oxusunlar, qoysunlar başlarının altına, duranda da. Elə səhər Allah Məhəmməd Əli əvəzini onu oxusunlar, axşamda kəlmə-i şəhadət əvəzini oxusunlar, görsünlər imam, mollalar acı, mollalar. Çünki Zöhri molla idi. Zöhri molla idi. O söz molla, mollaya aid olan söz idi. Yox, sən neyəcəsən? Sən dinə bu siz hamınız yığışın istəyən dinə bir sözünüzlə zərbə vurasınız. 50 il danışasınız, dinin heç qabırğasına bir şey eləməz. Heç qaşınmaz. O molladır deyəndə 6 qabırğasını birdən sındırır. Necə görürsünüz? Ömər Səd İmam Hüseyin əleyhissalamın namazının qabağında neynədi? Elə namaz qılırdı ki, o əllə qayıtdılar İmam Hüseyin əleyhissalama dedilər ki, niyə qılırsan onu? Belə güman edirsən ki, sən o namazın qəbuldur. Dedilər ki, nümbə döyüş niyə yandı? Dedilər, Hüseyin icazə aldı namaz qılmağa, xahiş elədi. Cəmaat qarışdı, deyədi bir-birinə ki, o niyə namaz qılır? Əli əleyhissalama demədilər, Şamda xəbər çıxanda ki, Əli əleyhissalam məsciddə, mehrabda qılıncdayıblar, Şam əhli təəccüb elədi, doğrudan təəccüb elədi, onlarda da günah yox idi, təbliğat elə getmişdi. Təəccüb elədilər ki, onunla məsciddə nə işi var idi? Gedib işi gücü yox idi. Nə gəzirmiş görəsən məsciddə onu? Əlinin qılıncı, o cürə Əlinin şücaəti, pəhləvanlığı, ondan sonra əzəməti çatmışdı onlara. Bir nəfərin Əlini öldürməyi bunlara təəccüblü gəlmədi. Məsciddə də öldürülməyə nə oldu? Təəccüblü gəldi ki, bunun məsciddə nə işi var idi? Və onu nəyələr? Zərbətliyələr. Baxın, orada da Kərbəlada da cəmaat dəydi bir-birinə. Nə icazə, nə vaxt, nə möhlət. Tez eləni, biz istəyirik payımızı götürək, çıxaq gedə qarətə gəlmişdilər də. Elə adlarında kişi qoymuşdular. Payımızı götürək, çıxaq gedək. Nə namaz? Hüseyin neynir namazı? Hətta bir nəfər durdu üzbəz ki, bilirsiniz, dəfələrlə eşitmişsiniz ki, dedi ki, sən niyə qılırsan? O səndən qəbul deyir. Həbibinin məzahir ağadan icazə aldı, keçdi. Qabağa dedi ki, əzəmtə ənnaha tuqbəl mink və la tuqbəl min ali rəsul ya himar. Elə cuman eləyirsən ki, o namazı sən qılsan qəbuldan, bu Peyğəmbərin ali qılsa qəbul deyir, ay eşşək. Elə İmam Hüseyin yanında ona yahimar dedi. İmam Hüseyin əleyhissalam da onun nifrin elədi. At da hürkdü getdi, ayaqları da qaldı atın üzəngisində. Neynədi? İmam Hüseyin əleyhissalam da çox ağır sözdü axı. Dedi, Allah səni yandırsın. At da hürkdü getdi, bu da üzəngidə ayaqları qalıb, özü də atın dalıcan sürünür. At da getdi, belə də fırlandı, parkovka elədi düz o odun üstündə. Tonqalçı qalamışdılar ha, onun üstündə. Baxın, diyandı orada, ta bu yandı qutardı.
Bu yanını qutardı, rəsmi şəkildə ha. İndi, məsələn, kaş onda bu telefonlardan olaydı, çəkirdin, qoyurdun, göstərirdin bu bənim əyi ordusuna büyünlər ki, baxın, görürsünüz, İmam Hüseyin necə idi, sən indi İmam Hüseyinlə düşmənçiliyi rəsmən elan edirsən, Yezid də özüvə neynirsən, xəlifə ağa bilirsən, külsən, ağa onda başını öz başı var da, fantamas. Ha? Bu cürə. Və o birisi, məsələn, dedi, Allah səni rüsva eləsin, elə rüsvaçılıqla da cəhənnəmə vasıl oldu, biabır oldu, məsələn, bu cürə. İndi sözüm nədədir? Sözüm bundadır ki, o hacı dedi ki, molla ancaq molla oxumalıdır, bəli, çox şey molla oxumalıdır. Ömər Səhədin namazı olmasaydı orada, heç kim təəccüb eləməzdi, İmam Hüseynin namazı batildi. Ona görə bəli, o Zöhriyə İmam Səccad əleyhissalamın məktubun, olan məktubun gərək mollalar oxusun, arada bir mütaliyə deyiləsin, arada da desinlər ki, birinə desin ki, bunu bir daha oxu, mən neyim, qulaq asım. Əl qərəz, nə başınızı ağrıdım, Əbdüləziz gəldi Zöhrünü oradan çıxardanda, Zöhri də Bəni Üməyyənin fəzilətində o qədər rivayət yazıb vurmuşdu, yazıb qoymuşdu orada, o qədər, dedi bu zirzibülüyü də götür çıx. Bəzi işlər gördüm, sən 24 min dinarlıq arvadının qızıl gümüşün tökdü Beytulmala. Elə səhər yuxudan arvad duranda xəzinənin açarı bundaydı, hansını istəyirdi götürürdü taxırdı üstünə. 24 min dinarlıq. Tək arvadının qızılın qaytardı. Nə qədər paltar, nə qədər xalçalar, nə qədər atlar, hamısında bənümək elə atbazlıq eləyirdi də. Əvvəldə itibaz idilər. Yezid itibaz idi, sonra da bunlar biraz abırlaşıb atbaz olmuşdular. Elə də da şey, nə olacaqlar, bunlar gəlib gecə namazı qılmayacaqlar ki. Bir adamın nəsli şərəbxor olub, bir adamın nənəsinin qapısında bayraq olub. Hələ heç bunların gedib Peyğəmbərin nəslinə çatmaları özü də şübhəlidir. Yəni, Əbu Sufyanın dədəsi ki, hərbdir, hərbdə güya Üməyyənin oğludur, elə deyir. Üməyyə də Peyğəmbərin babası ilə, Əbdüşəms ilə, ondan sonra Əbdümənafda da belə də oradan da Əbdüşəmsin oğlanları idi, Haşim ilə Üməyyə deyəsən, o kürək-kürəyə yapışıb gələnlər. Ki deyirlər, hərb, belə Əhl-i Sünnə mənbələrində var, hərb heç Üməyyənin oğlu deyirdi. Yəni, Əbu Sufyanın atası hərb Üməyyənin oğlu deyirdi, hərb Üməyyənin nökəri idi. Övladı olmadı, onu elə oğulluğa götürdü. Bunlar da özlərini yapışdırdılar ta güyə Peyğəmbərin nəslinə. Hə, bu cürə elə belə də görükür ki, o nəsildən eləncə adamın çıxmağı çətin bir də məsələdir. Hər halda dedi, götür zirzibülüyü də çıx buradan, götür çıx, götürəndə onu yığdı, bunu yığdı, gördü, əli tutmadı, qucağı tutmadı, cibi tutmadı, məcbur oldu bir kisə, məcbur oldu iki kisə, o qədər belə tapdıya tapdıya, o yonca yığarsan, kisə ayağı ilə də belə basarsan, o cürə tapdıya tapdıya gücü çatmadı, məcbur oldu, gətirdi öz tayın uzun qulağı. Ta sarayın qapısına qədər, sonra atdı üstünə, o cürə götürdü getdi. O cürə götürdü getdi. Hələ bu gör, Maviyyədən nə qədər sonra idi, ha, bu cürə. Bu təbiidir, bunlar hamısı Beytulmalla başa gələn fəzilətlər idi, yazılırdı bunlara. İndi cəmiyyətin, insanların bir dəstəsinin, məsələn, xəbəri yoxdur, bir dəstəsi tarixdən oxumayıblar, bir dəstəsi, məsələn, belə deyədi, avamdır, bir dəstəsi tez inanandır, bir dəstəsi sadə deyilə, mənim kimi də molla gördülər, nə danışdı, o da inanırlar, gəliblər, neynirlər, Bəni Üməyyənin ya Maviyyənin fəzilətinə qail olublar ki, imam keçən dəfədə, dünən də dedik, dəfələrlə eşitmişik, dəfələrlə danışmışıq onun barəsində. İmam Hüseyin əleyhissalam görürsünüz nə yazır, deyir və Əymullah Maviyyə məktub yazır. O tarixi bilirsiniz də İmam Hüseyin əleyhissalam Maviyyənin dövründə dəttə qiyam eləmədi. Ata Maviyyə cəhənnəmə vasıl oldu. Onun siyasi səbəbləri var idi, hikmətləri var idi. Niyə İmam Hüseyin əleyhissalam o cür eləmədi? Məsələn, biri bu idi ki, Maviyyə dəhşət dərəcədə münafiq idi. Yezid fasıq idi, Maviyyə münafiq idi. Yezid fasıq idi, Maviyyə münafiq idi. Yezid arağı içirdi, piyan düşürdü, başlayırdı meymunla oynamağa. Ona görə cəmaat at çaşırdı burada. Amma Maviyyə nə idi? Yerdi dəvətinin qorumasın. Day belə də bura çatanda dururdu bu qoyda quru çörək götürürdü, çıxırdı yolun qırağında otururdu, ağlaya-ağlaya yerdi ki, Maviyyə sən Allaha bu çörəyin şükrünü yetirə bilmirsən, yersən nə cavab verətsən?
gör neymiş de təklidə olsaydı deyərdim neymiş. Baxın belə də bu bunu bu cürə. Ona görə bir dəstə avam cəmaatda elə görürdülər maviyəni tökürdülər. İndi gözün yaşını tökən var maviyədən ötürü. Ona görə bu çox belə hilə ilə, çox ustalıqla gəlmişdi. Bir səbəbi də bu idi. Bu səbəbi bu idi. Hətta bir dərəcədə məsələn o bir metod idi, başqa bir metodu bu idi ki, bu bir dəfə o qədər Həzrəti Əlinin Dalıcan danışdı. O dəvə məsələsini danışmış oldu sizə. Erkək dəvə ilə dişi dəvənin məsələsini bilirsiniz. Bir nəfər məsələn dedi ki, yadımdadır bunu mən çox qədim bir vaxtlarda rast gəldi mənə danışmışdım. Gəldilər Maviyə dedi, bir nəfər dedi ki, bu qədər ki bu cəmaata sən gəlirsən, bir dəfə o qədər sıxırsan bir dəfə çıxar əlün altından. Biraz yumuşaq dedi, bunlar dedi, dedi sabah gələrsən bura. Sabah bu yuxudan durdu, kişi gördü, hamı Maviyyə dilə tərəf gedir. Dedi, nədir? Dedi ki, o Yezdin memunun adı nə idi? O ölüb, memunun adı da var idi da, ölüb gedir, Maviyyə başsağlığı qəbul edir. Elan elədi ki, mənim oğlumun memunu ölüb. Millət gərək mənə başsağlığı verə. Millət cərgiyə durmuşdu başsağlığına. Hamı gəlirdi Maviyyə, Yezdədi başın sağ olsun, başın sağ olsun. Bu kişi də gəlib keçəndə Maviyyə saxladı. Dedi, bunlar mənim əlimin altından çıxacaq. Görürsən, nə gündədirlər. Ona görə İmam Hüseyn əleyhissalam da Maviyyənin zamanında qiyam eləməməyi, İmam Həsən əleyhissalamın qiyam eləməməyi o Maviyyənin münafiqliyində idi. Amma Yezid ki, fasıq idi. O orada biraz məsələ asan idi. Yəni qiyamın, hərəkətin özünün nəyi var idi? Bir xeyri, faydası ola bilərdi. Necə ki də elə oldu o cürə. Məsələn, İmam Hüseyn əleyhissalam ya İmam Həsən əleyhissalam Maviyyənin vaxtında Kərbəlaya gəlsəydi, o Kərbəlada qalardı. Bəlkə də hələ də bu qədər İmam Hüseyn əleyhissalamın əleyhinə təbliğatlar gedir. Bundan belə gördünüz dünənləri millətin elədi, insanlar nə elədi, dünyada nə oyun çıxdı, gördünüz də. Əhsan bu əqidiyə, əhsan bu məzəhbə, əhsan bu millətə, bu qədər çətinliyi ilə, bu qədər iqtisadi problemləri ilə, bu qədər maddi problemləri ilə, bu qədər işləri ilə, gücləri ilə, gördünüz də nə elədi. Hamı birisi, belə baxırdığında məsələn, heç dükkanın yarısı araq satır, bağlamışdı gün ortaya qədər işləmirdi. Dünən mən bir dükkana girdim, gördüm həmin o hissəni ki, gün ortaya yaxın açıblar, o hissiyə parça atmışdılar ki, qoy, bugün gecə olmasa görüşməsin. Bu özü bir məsələdir, ha, bu özü məsələdir. Heç həya qalıb, bir zərrə heç olmasa qalıb. Kimin küsəsinin başına məsələn bir stəkan su qoymuşdu, şərbət qoymuşdu. Bunların hamısının mənası budur ki, yenə sizin bir illik xərcizin hamısı nə oldu? Batdı, çıxdı, getdi, məhv oldu, getdi. Baxın, bu millət, bu insanlar, bu əqidəni İmam Hüseyn əleyhissalamın əleyhinə bu qədər əks təbliğat ola-ola deyiniblər, saxlayıblar, yaşadırlar. Bu, amma Maviyyənin dövründə olsaydı, Kərbəla hadisəsi bu cürə parlamayacaqdı və bu cürə saçmayacaqdı və insanlar da oruna neynəməyəcəkdilər. O idi səbəbi. İmam Hüseyn əleyhissalam da özünü, bu məktubu biz oxuyurduk ki, Maviyyənin kim olmağını bildirməkdən ötürü. Mən tez-tez oxuyum məktubu, qutara bilməsəm də saxlaram inşallah gələn dəfə vaxtımız da tamam olur. Həzrət bildirmək istəyir ki, Maviyyə budur. Siz elə bilirsiniz, mən Maviyyənin əleyhinə qiyam eləmədim. Bunun mənası Maviyyənin yaxşılığına dəlalət edir. Əslən əbəda, o deyir, və əymullaha, and olsun Allaha, ləqət tərəkdü zalik və ənə axafullaha fitərki. Mən sənin əleyhüə çıxmadım, amma Allahdan da qorxuram, niyə çıxmadım? Allahdan da qorxuram, niyə çıxmadım? Və mə əzunullaha raziyən minni bir tərki mühakiməti keyli. Və cüman da eləmirəm, baxın, ay İmam Hüseyn əleyhissalam deyir, cüman da eləmirəm, mən sənin əleyhüə çıxmamağıma görə Allah Teala məni neynəsin, bağışlasın da bizim doğru dildə sözümüz yoxdur. Təbiidir İmam Hüseyn əleyhissalam höccət-i ilahidir, bütün işləri hamısı Allahın hökmünün üzrinədir. Amma məsələnin ciddiliyini istəyir, neynəsin, göstərsin. Yəni sənin qarşında kim sussa, kim diyansa, kim neynəsə, bunun heç biri sənin yaxşılığa dəlalət eləmir. Əksinə, sənin pisliyə dəlalət edir.
Nə olacaq, nə tər olacaq, hələ onu mən düşünürəm. Məsələn, Siffin müharibəsində Əli əleyhissalam deyir ki, and olsun Allaha, mən gecə gündüz fikirləşdim, bu işi alt üst elədim, fırladım, o ənəbiyyənə çevirdim, götürdüm, qoydum, axır bu nəticəyə yetişdim, ya gərək mən səndən bu müharibəni eləyəm, ya da kafir olam. Hə, eyni Əli əleyhissalamın Nəhcül Bəlağada ibarətidir. Ya gərək kafir olam Allaha, ya da səndən eləyəm, müharibə eləyəm. Ki odur ki elədi də. İmam Hüseyn əleyhissalam deyir ki, səninlə qiyam vacibdir. Amma deyirəm də bu höccət ilahidir. Səbəbləri var idi, bəzisində dedik. Hətta İmam Hüseyn əleyhissalam ki, yutəhhirəkum tətihira deyib Allah onun barəsində, o deyir, mən bilmirəm Allah Teala nə eləyəcək sənin bu hakimiyyətin qabağına, qarşısına çıxmamaqda mənlə nə eləyəcək. Görünə məlunda maviyə. Bəli. Ki və sənin evliyai kəlqasitin əl-mülhidin hizbul zalimin və evliyai şeytan şeyatin, sənin bu ətrafın, dostların şeytan partiyası və qasitinlər və zalim partiya ki vardı, bunların əleyhinə çıxmamaqla Allahla necə keçinəcək? Mən üçün belə də həzrət buyurur, ağırdır. Ovələs də qatılı hücrübünə ədi və maviyyə don gezirənlər. Bu iki cümləni oxuyum, tamam edirəm. Hacıda bir mərsi yoxsun. Qalan gələn dəfə qismət olsa oxuyar o. Sən deyir, Hücr ibn Ədiyin qatili deyirsən. Hücr ibn Ədi ki, day, nə qədər barəsində, fəzilətlərində day, Əli əleyhissalamın səhabələrindən idi, ondan sonra da nə idi, Siffinindən tutdu, getdi, Cəməldən tutdu, ondan qabaq, də onun tarixini danışsa, o gərək elə iki saat onun fəzilətindən danışaq. Deyir, sən onun qatili deyirdin. Və əshabihil musəllin əl-abidinləzi yənkurunə zülmə və yəstəzimunə əl-bidə və la yəxofunə loğmətə laim və Hücr ibn Ədi və onun o dostların ətrafındakı yanındakıları, balaların sən öldürmədin o şəxslər ki, namaz qılırdılar, abid idilər, zalimi, zülmü inkar edirdilər, zülmün əleyhinə çıxırdılar və yəstəzimunə əl-bidə diyanmışdılar, ayıq bir dənə əsər kimi Peyğəmbərin dininin sərhədində bidətlərin dinə daxil olmağının qarşısını alırdılar. Və la yəxafunə lavmətə laim, Allahın yolunda da heç cədəndə zərrə qədər qorxuları çəkinmələri yox idi. Sən bu cürə adamı öldürdün zülmən və idvanən. Zülüm və üdvan yolu ilə, düşmənçiliyi ilə öldürdüm bunları. Bədə itaətihim, itaətihim əmanə bil məvasiqi vəl imanil muğlizə. Qatı andı, qatı var, bir var adı and, bir də var qatı and isməklə. Şəri and isməklə, şəri əhdi peyman bağlanından sonra sən nə edin bunları öldürdün. Yəni maviyə qəti surətdə and içdi və şəri əhdi peyman bağladı ki, bunlarla işim yoxdur. Bunlara bu formada əman verdi. İmam Həsən əleyhissalamın sülhündə mərəmnaməsinin o bəndinin biri bu idi ki, Həzrəti Əlinin dostları, onun yanında olanlar təqib olunmayacaq heç biri. Sən and içdin buna, əməl elə ondan da sonra gəldin öldürdün. Əvələs də qatil Ömər ibn-ül Həmiqil xəzai sahibi Rəsulullah əlləzi əblətəhul ibadə və səfərət lovnuhu və inhəllət cismu və sən deyir Ömər ibn-i Əmr ibn-i Həmiqi xəzainin qatili döyürsən, özü Peyğəmbərin səhabəsindən idi, səhabəsi idi, ibadət onu arıqlatmışdı, rəngini saratmışdı, cismi ibadətdən olmuşdu, kiçilmişdi. A, sən onun qatilidir. Əvvələ isə müddəyi Ziyadə ibn-i Süməyyə əl-Məvlud əl-Fəraş əbidi, Übeydə əbidi, Səqif və Zəhəmtə Ənnah ibn-i Əbik. Sən döyürsən bu Ziyadə ibn-i Süməyyəni ki, flankəsin fəraşında, döşəyində dünyaya gəlmişdi, atası flankəs idi. Sən onu demirdin, mənim qardaşımdır, anasına zina nisbəti verirdin. Deyirdim, mənim qardaşımdır. Amma halbuki o, kimin? Übeyd ibn Əbdi Səqifin nə idi? Oğlu idi və halalzadə oğlu idi. Sən durub deyirdin, nədir? Mənim qardaşımdır və o qardaşlığında hilələrdən gəlib neynirdin? İstifadə edirdin və onun anasına da o yolla, bu forma ilə nədir? Sən zina nisbəti verirdin. Məlum. Özdə nə idi? Vəqəd qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm əl-vələdü lil-fəraş və lil-ahiri əl-həcər. Deməli, Peyğəmbər də deyirdi ki, övlad
o fərşə də, yəni yatağa məxsusdur. Kimin yatağında dünyaya gəlib, deməli ona aiddir. Hamı da bilirdi ki, bu bunun evində dünyaya gəlib. Və Peyğəmbər də deyirdi ki, vəlil ahiri əl-həzr. Kim zina eləsə və kim ki məni zina nisbət versə, gərək nə ola? Zina eləyəndə gərək rəcm oluna, daşqalaq oluna. Sən o şeyi ona nisbət verirsən ki, gərək nə ola? O daşqalaq oluna. Pülüs da bu yandan Əbu Süfyana o şeyi nisbət verirsən, gərək Əbu Süfyan da daşqalaq ola. Niyə? Sən onu qardaşın hesab edirsən. Halbuki onun anasına bu yandan da atua zina nisbət verirsən ki, gərək bunların hər ikisini ola, daşqalaq ola ki, heç əslində nədir? O cürə də döyür. Bu cürə sayır indi ardı var inşallah gələn dəfələrdə oxuyaq. Sözün mətləbin məsələsi ki, bu məqsəd bu idi ki, sən Maviyə bu tipdən adamsan. Və millət bilin ki, Maviyə belə bir adam idi. Baxın, hər vasitəsindən bir neçəsinə istifadə elədi də. Və ən əsası budur ki, İmam Hüseyn əleyhissalam kimi adamdır. Nədir? Mən sənin hökumətin əleyhinə qiyam eləməməkdə Allahdan qorxuram ki, Allaha nə edəcəm, nə cavab verəcəm ki, bu hakimiyyətin əleyhinə nə eləmədim, çıxmadım. Ona görə İmam Həsən əleyhissalamın Maviyə ilə sülh bağlamağı, İmam Hüseyn əleyhissalamın Maviyənin əleyhinə çıxmamağı heç də Maviyənin yaxşılığına nə eləmir, dəlalət eləmir. Allah Muhammed Ali Muhammed xatirinə nəslimizi, bədə nəslimizi o cürə insan, çirkin insanlardan uzaq qərar versin. Allah Teala bizi acah möminlərdən qərar versin. Allah Teala bizi dinimizdə sabit qədəm eləsin inşallah. Müsibətimizi dinimizdə qərar verməsin inşallah. Muhammed Ali Muhammed xatirinə ağamız İmam Zamanın elədiyi dualar, xüsusən xəstələr barəsində, müşkilləri olanlar barəsində elədiyi duaları bizim barəmizdə qəbul eləsin. Ağanı bizdən razı xoşnud eləsin, zuhurunda tədil eləsin, bizi duağanın köməkçilərindən qərar versin inşallah.